Söz Arası programı efirdədir, amma bir qədər gördüyünüz kimi gözlənilməz formatda efirdəyik. Bugün Əli Kərimli ilə, Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli ilə bir söhbətimiz olmalıydı. Təxminən saat yarım öncə də planlaşdırmışdıq. Amma çox təəssüf ki, programın başlamasına faktik olaraq bir neçə dəqiqə qalmış məlum oldu ki, interneti həmin ərazidə kəsiblər. Ona görə də Əli bəy ilə müsahibənin bir qədər fərqli vaxta keçirməyə məcbur oldu. Dəyərli izləyicilər, bizimlə qalın. Yaxın 1-2 dəqiqə ərzində Əli bəy ilə söhbətə başlayacağıq. İzləyicilər gözləyir. Mən gözləyirəm. Verişi başlamağa hazıram. Və Əli bəy Kərimlinin interneti kəsilib. Təxminən 1 saat əvvəl mən WhatsApp-la Əli bəylə danışırdım.